Sesidir ordunun əskərləri qeyrətinə görə Biz də təbrik edirik taleyi qismətinə görə Biz də təbrik edirik taleyi qismətinə görə Ziyafet yaradı, ben de selametine göre. Biz de
sen ettiğin arzuların en hoşu bil. Şaire ten getiren kirilerin alkışı bil. Özü de ferdi kakaş sebep canın sağlışı bil. Bakılam şükredilen bugünkü vaziyetine göre. Bakılam şükredilen bugünkü vaziyetine göre. Özüne toy edir beyimize laf etme göre. Biz de tebrik edelim tarihi kısmetme göre. Bu toyda da az duyur dostumuz hem sırdaşımız. Prospekte bir denem var Hüseyin kardeşimiz.
Şeyhimizin adetinə görə Gəlmişim toy edir Talil adetinə görə Thank you.
ise nurda var iftiharımız. Pasorkacı da ise nurda var iftiharımız. İlahi kömək eləsin bolunda qüvvətinə görə. Allahı kömək eləsin bolunda qüvvətinə görə. Bir ziyafət yaradır beyimiz əlavətinə görə. Təbrik edək taleyi qismətinə görə.
Taleyimiz elametinə görə Biz də təbrik edirik Taleyimiz qismətinə görə Yeah.